Bruno Dos Anjos. Dos Anjos ne edecek? Bruno Dos Anjos topu aldı. Ötürmeydir kapı karşına. Ve burada top uzaklaştırılır başlı futbolcuları. Savino yaxşı oynadı. 7 Yaşar Abuzerov, 9 Bruno Dos Anjos. Şimdi bu hücum izleyecek. Geri Bakım hücumuna yönelecek. Jaba topladı. Jaba. Geri götürür topu. Junior Asvalio zərbəsi və Dorşev yaxşı oynadı. Bir yer aldırıblar. Şolesin ileri ötürməsi. Təhlükəli vəziyyət. Jaba və top kapıdan keçir. 1-0 Jaba hesabı açır. Əla bir zərbə ilə Jaba. Maçın 49-cu dəqiqəsində hesabı açır və Bakı hesabı dönə keçir hörmət tamaşaçılar. Bakı ona lazım olan golu nəhayət ki vurdu. 1-0. Bakı 1-0 hesabı öndədir. Baxın, bir daha izləyək. Əla bir zərbə idi. Həqiqətən də baxımlı bir gol idi. Topu qəbul etdi və əla bir aşırma zərbə ilə Akrabarik tullanışa topu qəbilənin qapısından keçirir. Interlə oyunda baş verilə təkrarlanmayacaq ki. Safroni zərbə və top qapıdan aralı keçir. Fertak Verdiyev və əksizim Şoliç. Təhbədə çıxacaq Şoliç. 2-0 etmək üçün əla imkan var. Şoliç. Və qapçı əl oynadı. Dorşev əl oynadı. Safron ötürməsinin qarşısını kəsdi və Şoliç sürətlə irəliləyir. Şoliç sürətlə gedir və Jaba boş mövqəyə çıxmaq çalışır. Şoliç Jaba ilə oynadı. Jaba zərbə. Jaba zərbəsi Dorşev yaxşı oynuyor. Və Antic. Antic onun qarşısındadır. Şoliç geri oynuyor. Ramin zərbəsi və əl oynadı burada Dorşev. Vəsət Torres rəqibə qarşı çoburluq etdi. Safroni topladı. Safroni qapıya zərbə və qapçı Dorşev zəhə oynadı. Milan Antic'lə risk etməli topu meydandan çıxarı 200 zərbəsi olacaq. Çox maraqlı bir məqam yaranı burada. Bakı futbolçuları öz aralarında davə edirlər. Çox arzu olunmaz bir halda, amma heç bir kluba baş ucalığı gətirmir bu hərəkət. Əvvəlcə Ramin və Şoliç, ardınca Junior Asvalio mübahisəyə girişdi və bu futbolçular bir-birlərinə, bir klubun oyuncuları amma bir-birlərinə belə İtələyirlər, bir-birlərinə mübahisə edirlər, artıq əksik sözlər deyirlər, təbii ki, baş ucalığa gətirmir və hakim futbolçu yarışmayan hərəkətə görə təbii ki, futbolçuları sarı vərəqə göstərməlidir, göstərir də. Ötürmə qapı qarşısına, top meydandan çıxdı, heç kim topa toxunmadı.